Deyirsə bizim qonağımız var. Ha, Rüfət Rəsulov qoşulur. Rüfət bəy, eşq olsun. Mikrofonu açsın, kamerasını açsın. Yəni indi kamerası işləmirsə dostlar. Valide ananın evi ilə bağlı mən sizə dünən bir müraciət elədim. Bayaqlara tamaşaçılarımızdan bir nəfər də yazmışdı ki, bir məlumat verin. Valide ananın evinin təmiri başa çatmaq üzrədir. İnşallah fevral ayının 24-də ev görüşü elan eləmişik. 5000 əlavə ehtiyacımız var. Çox xahiş edirəm sizdən. 4000 manat əlavə olaraq o kombi sisteminə lazım oldu ki, kombi quraşdırılsın. 1000 manat da Azafedi maliyyəsinin bir hədiyyəsin. Biz istəyirik ki, bu yığaq verək İlham Mastan oğlu. İnşallah bu hədiyyəsi ilə ayın 24-də ev görüşünə geçsin bizim adımızdan. Mən Rüfət bəydən xahiş edirəm. Salam yardım. Qurban bəy, salam. Mənim kameram nəsə işləmir. Elə deyəsən, elə belə olsa yaxşıdır. Gəlin biz, mənim kameram düzələr 5000-i yığandan sonra deyəsən. Buyurun, gəlin, buyurun. Mən səsliyim. Mənə görməsələr yaxşıdır. 5000 olan kimi onda kamera asılacaq. Nəsə? Buyurun. Asılmaq istəmir. Kamera da pul istəyir, kamera. Yox, yox, yox. Kamera mənim kameramdır, məndən pul istəməz. Nəsə asılacaq? Buyurun, buyurun, buyurun. Deməli dostlar, hamınızı salamlayıram. Deməli hamımızdan xahiş edirəm və mən hamımızdan xahiş edirəm Validə xanımın kampaniyası heç kəsin yadından çıxmasın. Gəlin bunu axıracan başa vuraq. Çünki soyub-soyub axırda o məsələlərimi düzgün deyir. Ona görə hamımızdan xahiş edirəm və təşəkkür edirəm ki, mən yazı pəncərəsində yazanda ki, Qurban bəy xahiş edirəm, linki atın, öz vəzifəmi yerinə yetirim. Başladı, deməli yardım gəlməyə. Hamımıza təşəkkür. Deməli, dünəndən yəni birinci Mirə Əkbər bəy 250 rubl, Zülfü V 200 rubl, Sevinç M 1000 rubl, İnqilab Zülfüqar İ 500 rubl, Qiyat M 500 rubl, Namiq S 200 rubl, Fazil B 500 rubl, Əvəz İ 3000 rubl, Tofiq T, Telman T, Kombiya deməli Sünsət 589 rubl, Rafael A 1000 rubl, Şarafan A 100 rubl, Sovkombankdan adsız 1000 rubl, Vidadi S 1000 rubl, İstilik şəbəkəsi üçün İrina K 10000 rubl, təşəkkürlər. Sovkombankdan adı yazılmadı da. Rüstəm İ 250 rubl, Hikmət N 500 rubl, Əskər A 200 rubl, Çingiz M 400 rubl, Pərviz M 1000 rubl, Agil G 1000 rubl, Kastramadan Zamin G 500 rubl, Narçikdən Validə anamıza Günay A 300 rubl, İsmail A 100 rubl, Rasim M 1000 rubl, bankdan 1000 rubl göndəriblər, adı hələ görsənmir, Kamalə R 1000 rubl, Zabit Seyfullah 500 rubl, üzr istəyirəm. Rafiq A 1000 rubl, Ayas T 650 rubl, Azər A 500 rubl, Validə üçün vaxtı ləb saatdır. Üzr istəyirəm, zəng gəldi. Fuad A 500 rubl, Əli A 500 rubl. Eybi yox, eybi yox, eybi yox, olur şey. Həmzə Q 1000 rubl, Əkram N 1000 rubl, Vidadi bəy də zəng eləyir. Ələskər F 1000 rubl, Yeganə K 1500 rubl, Mirəl Əkbər A 250 rubl, oca bugünkü hədiyəm ona göndərir o. Müzəffər A 1022 rubl, Şahlar A 500 rubl, İlqar X 300 rubl, Mirtağı M 500 rubl, Şərif S 200 rubl. Deməli, balans oldu 39.529 manat 58 rubl. 39.529 rubl 58 köpük. Və dostlar, bir də xahiş edirəm, yardım yatan çatmayın. İmkan olsa gələn bu həftənin axırına can bu kampaniya qutaraq. Fət bəy, Azərbaycanda olan bizim Azərfidim ailəsi üzvləri çox pasivdirlər. Mən çox xahiş edirəm Kapital Bank İlham Təhməzovun adına olan bu karta dostlar. Azərbaycanda yaşayan bizim 104 min tərəfdarımız var, ailə üzvümüz var. Çox xahiş edirəm, o hamısından yox, 10 min adam hərəsi
50 qəpik keçirsinlər, bitirə bir şey. Bu dəqiqə Şərafan A 100 rubl göndərdi. Dostlar, bu da burada saxlayıram. 21:49-dur sabah. Sabah davam edərik. Və onu demək istəyirəm ki, Azərbaycanda o belə pul yığdıq da, valideyn kömək elədi ev alsın da. Bir dənə belə insaflı insan tapılmadı ki, aparsın ya özü ya da pul göndərsin ki, o istilik kombisini valide xanım üçün düzəltsinlər. Demədi ya, heç kəsə, heç kəsə ağlaşmağa ehtiyac yoxdur. Gələ bunu deyəsən. Ehtiyac yoxdur, qardaş, özümüz, Azərbaycan xalqı bunu özü eləyir. Bu, ki, bu vadə məsələ, xanımın ev məsələsi deyil, dostlar. Bu yardım kampaniyası var, ha. Bu hakimiyyəti ən zor lərziyə salan, qorxudan, bax, budur, xalqın bir ara gəlməsi. İləm Əliyev özü gözlə bilir, ax, pul nədir, əla bilir, qumarbazdır, axı o. İləm başa düşür ki, əgər bir xalq artıq pulundan keçməyə başladısa, onun axırı yaxınlaşıb, bitdi. Onun görə hamısı narahatdır. Hamısı məni ləkələmək üçün, burada bax, görürsən, dostlar, pulu mən deyirəm, keçirin birbaşa filan hesaba, o hesabdan hamısı pul gedir valide xanımın özünə. Gədə güdərin qonub qazın bazırlar, deyək, qurban valide xanımın yıxılan pulu yeyibdir, evini deyək, almayıb, gəyib özünə İstanbul'da ev alıb. Ağızlarda gələn naşırlar. Çünki analarını eləmsə əxlaqa təlbi alıblar. Quran oxuyurlar, Quranda xəbərlər yoxdur. Ya darışırlar. Oldu, qurban bəy. Sabahlar deməli, gələn elə bu vaxta çıxaram. İnşallah, mütləq, hə. Oldu, təşəkkürlər. Oldu, sağ olun. Sağ olun.